Gündəlik ən vacib xəbərləri oxumaq üçün kanalımıza abunə olub videonu bəyənin. Ağdamda intihar hadisəsi baş verib. İstiklal TV xəbər verir ki, hadisə rayonun 4 yol bir qəsəbəsində qeydə alınıb. 60 yaşlı Şahnaz Qayıb qızı Həsənova yaşadığı evin həyətində üzərinə benzin tökərək özünü yandırıb. İntiharın səbəbi hələlik məlum deyil. Faktla bağlı Ağdam rayon prokurorluğunda araşdırma aparılır. Gündəlik ən vacib xəbərləri oxumaq üçün videonu bəyənib kanalımıza abunə olun.